7-ci zirvə oyunları davam edir. 27 idman növündə 12 ölkədən olan 4000-dən çox idmançı uşağın qüvvəsini sınayacağı yarışlarda bu dəfə karateçilər mübarizəyə başlayıblar. Azərbaycanın bütün bölgələrindən 30-dan çox klubu təmsil edən 400-ə yaxın idmançının çıxış etdiyi möhtəşəm yarış izlənməyə dəyərdir. Yüksək səviyyəli təşkilatçılıq fonunda gözəl mübarizə, tatami üzərinə çıxanların yaşının az olmasına baxmayaraq böyük rəqabət və sona qədər döyüşmək istəyi, baxımlı çıxışlar tamaşaçılarda çox xoş təəssüratlar oyadırdı. Dediniz ki, görürsünüz ki, burada hardasa bizdə 400-ə yaxın iştirakçımız var. Azərbaycanın bütün bölgələrindən iştirakçılar var və bu yarışa, zirvə oyunlara ən güclü uşaqlar qatılıbdır. Və bu bizim uşaqlar üçün böyük bir bayramdır. Ona görə ki, bunlar burada yəni bir tərəfdən inkişaf edib təcrübə yığırlar və gələcəkdə həmin bu uşaqlarımız beynəlxalq arenalarda bizim Azərbaycanı yəni ki təmsil edəcəklər. Gördüyümüz kimi həmişəki kimi yüksək səviyyədə təşkil olunub. Bizdə hər zaman Zirvə İdman Klubunun bütün tədbirləri belə keyfiyyətdə, yüksək dərəcədə təşkil olunur. Bu əlbəttə ki təsadüfü deyil. Bu işlərdə bir çox insanların zəhməti var, əməyi var. Ən başda bizim Zirvə İdman Klubunun prezidenti Tofiq Edarova öz dərin minnətdarlığımı bildirirəm ki, biz karateçilərə, nəinki digər idman növlərinə, hətta biz karateçilərə də böyük dəstəkdir, hər zaman bizim yanımızdadır. Bütün məsələlərdə bizə öz diqqət və qayğısını göstərir. Biz də əlimizdən gələni hər bir şey edirik ki, bütün yarışlar yüksək səviyyədə keçsin. İstəyir təşkilatçılıq baxımından, istəyir məşqçilik baxımından. İnşallah ümid edirəm ki, qarşıda bizim daha böyük, daha təntənəli yarışlarımız olacaq, tədbirlərimiz olacaq. Biz də əlimizdən gələn hər bir köməyi eləməyə hazırıq. Sevinirici halı ki, Zirvə klubunun idmançıları artıq ilk nailiyyətləri var, qızıl medalçılarımız var bu ilə bağlı. Bəli, artıq 6-7 yaşın 2 çəkisi bizimdir, qızıl medal qazanmışıq. Bu idmançılar nəinki Zirvə idman klubunun bu tədbirində, hətta böyük beynəlxalq turnirlərdə, məsələn, mart ayında keçən Bak Open turnirində də həmçinin qızıl medal qazanmışdılar. Bu yarışda da onlar özlərini doğrultdu, bir daha sübut elədilər ki, biz Azərbaycanın ən güclü idmançısıyıq. Bildiyimiz kimi bu Zirvə İdman Klubunun bugünkü zirvə oyunlarına Azərbaycanın müxtəlif regionlarından, klublarından ən güclü idmançılar dəvət olunub. Yəni burada zəif idmançı yoxdur. Hamısı respublikada sözünü deyən idmançılardır. Və bu idmançılar arasında Zirvə İdman Klubunun idmançıları finala çıxmağı və hətta qızıl medal qazanmağı bizim böyük bir fəxirdir. Şükürlər olsun Allaha ki, zəhmətimiz yerdə qalmır, zəhmətimiz bəhrəsini görür. Təbii ki, belə bir gündə qaliblərdən yan keçə bilməzdik. Birinci yeri tutmusan? Bəli. Necə keçdi sənin üçün final görüşü? Yaxşı. Yaxşı, birinci dəfə idi finalda döyüşürdün? Bəli. Bəli, rəqələrim güclü idi, ancaq yaxşı keçdi. Qeyd edək ki, karate yarışları ayrı-ayrılıqda 5 yaş, 6-7 yaş, 8-9 yaş, 10-11 yaş və 12-13 yaş qruplarında müxtəlif çəki dərəcələrində keçirilirdi. Qalib və mükafatçılar layiqli şəkildə fəxri kürsüyə qalxdılar. Onlara medal, diplom və xüsusi hədiyyələr təqdim olundu. Beləliklə, Ağparkda zirvə oyunlarının karate yarışlarına yekun vuruldu.